Ben hemşe fahretmişim. Bugün de fahredirim ki ben Azerbaycanlıyım. Salam Azerbaycan, salam hürmetli televizyon tamaşaçıları, stüdyomuzun konakları ve 10 intellektualımız. Hoş gördük sizleri, uğurlar arzu buyuru her birinize. Bəli, bugün siz, mən Azerbaycanlıyam nökte az saytına daxil olub, bizim oyun iştirakçıları olmuşsunuz. Təbii, sizin bu vətən sevginizi, Azerbaycan olan isteğinizi, sevginizi subut etmək cəhdini biz ürəkdən alqışlayırıq və bir də hər birinizə uğurlar arzulayırıq bugünkü oyunda. Və bizi bilirsiniz ki, demiyorlar ki, dünyanın çox ölkələrindən izləyirlər, artıq bizə hətta qoşulurlar da, beləliklə bizim oyun biraz beynəlxalq müstəviyə keçib. Soydaşlarımız, ürək Azərbaycanla döyünən soydaşlarımızı izləyirlər. Buradan onları da salamlayırıq. Və siz də bilin ki, artıq rəqabət güclənir, böyüyür. Hətta biz xarici oyuncularını, xaricdən zəng eləyən oyuncularla da oynamalıyıq. Və buna görə biz Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinə sağ olun deyirik ki, belə bir əlaqəni yarada bilirik. Və ilk öncə isə əvvəlcədən, biz Gənclər və İdman Nazirliyinə xüsusi minnətdarımızı bildiririk ki, belə bir gözəl layihəni həyata keçirib gənclərimizə təqdim edib və gənclər öz intellektini, öz Azərbaycan olan sevgisini, öz məhəbbətini bildirmək üçün geniş bir meydan qazanıblar. Bir də hər birinizə uğur arzulamaqla sizləri istəyirəm artıq oyunun şərtləri ilə tanış edeyim. Bilirsiniz ki, oyunumuzda bir neçə, üç mərhələ var. Birinci mərhələ seçim turudur. Seçim turunda mən Azərbaycanın bölgələrinə, rayonlarına, ərazilərinə, mahallarına aid bir sual verirəm. Və sonra vaxt getdi deyirəm. Vaxt getdi deyəndən sonra siz studiyada bir zil səsi işitəcəksiniz. Bax bu səs. Bu səs bitəndən sonra, yalnız bitəndən sonra qarşınızdakı düyməni basırsınız və cəhdiniz uğurlu alınanda suala cavab verirsiniz. Seçim turunun sualına və ondan sonra siz artıq
oyuncu olursunuz. Bu ikinci mərhələnin başlanması deməkdir. O barədə artıq siz bura çıxanda geniş izahat verəcək. Beləliklə, sizlə tanışlığa başlayaq. Mənə elə gəlir ki, artıq tamaşaçılarımız sizləri tanıyırlar. Açıqın deyim ki, tez-tez küçədə, harda olur olsun, hansısa bir meydanda, məclisdə yaxınlaşırlar və sizdən çox razılıq eləyirlər ki, bizim belə gözəl, intellektual, işıqlı, aydın gənclərimiz var. İndi isə konkret sizlərlə tanışdıq. Tanış olaq. Diqqət. Özal İsmailov. Safura Məmmədli. Kamran Rəcəbli. Ləman Məmmədova. Bəhlul Ağaverdiyev. Ramil Abdullayev. Çinare İskenderova. Ozal Rəhimov. Gülşən Cavadzadə. Və Fuad Mayılov. Sizin hər birinizə uğurlar arzulayıram. Hər birinizə qalib olmağı arzulayıram. Belə ki, bizim də arzumuz odur ki, Azərbaycan gənci üçün qalib olmaq, birinci olmaq adi norma olsun. Beləliklə, sizlərlə biz ilk seçim turuna başlayırıq. Bu şəhəri Albanlar Qanzak adlandırırdılar. 13-cü əsr tarixçisi Zəkəriyyə Qəzvini yazırdı ki, bu şəhər Arranın qədim istehkam şəhəri, müsəlman aləminin sonuncu keşik məntəqəsi sayılır. Söhbət hansı şəhərdən gedir? Vaxt getdi. Ozal Rəhimov. Mənim fikrimcə bu Gəncə şəhəridir. Ozalın fikrincə bu Gəncə şəhəridir. Qanzaq, Gəncə, oxşuyur. Gəncə! Ozalı biz dəvət edirik. Nizamilər, Cavad xanlar yurdundandı, Gəncədəndi. Baxaq. Belə, Ozal, Gəncəyə kiçik qiyabi səyahət elədik. Mən tanıyıram Ozalı. Ozal bizim ötən oyunlarda çox dəyərli bir neçə dəfə dəyərli kömək elədi. Çox çətin sualların cavabını oyunculara kömək elədi. İndi özü sınaq meydanındadır. Buyur, özünü təqdim elə, tamaşaçılar daha yaxından tanısınlar. Mən Rəhimov Ozal, birinci kurs tələbəsiyəm, Bakı Slavyan Universitetinin tərcüməçilik fakültəsində təhsil alıram. Bakı Slavyan Universitetinin birinci kursunda. 1993-cü il, mart ayının 26-sında dünyaya gəlmiş. Çox gözəl, çox gözəl. Uğurlar arzulayırıq təhsilində, gələcəyində. Bu mərhələnin şərtlərini Ozalın simasında sizlər üçün, hamı üçün izah edirəm. Deməli, bu mərhələdə 5 mövzumuz olacaq və 9 suala cavab verəcəyik. 9 suala isə hər 3 sualdan bir mütləq şərtdir bu. Mövzunu dəyişəcəyik və istədiyiniz vaxt, zaldan, dəstək qrupu varsa, intellektinə güvəndiyiniz, istədiyiniz adamla kömək götürə bilərsiniz. İki köməyiniz olacaq bu 9 sual ərzində. Sonra da düzgün cavab verəcəyiniz halda artıq finaldasınız. Beləliklə, dil və ədəbiyyatı götürək. Dil və ədəbiyyat mövzusu ilə Ozalla oyunumuzu başlayırıq. Həkim Lalbius. Həkim Lalbius obrazına Cəlil Məmmədquluzadənin bu tragikomediyasında rast gəlmək olar. Bu hansı əsərdir? Vaxt getdi. Mən
Məncə, mənim fikrimcə bu, Dəli Yığıncağı tragik komediyası. Dəli Yığıncağı, bax, belə bir tragik komediyası var. Çox gözəl əsərdir, çox da böyük əsərdir. Bəli, Dəli Yığıncağı əsərdir. Diqqət. Beləliklə, kuhikən kün deyiləmiş min tişəni bir dağ ilə, mən qoparıb atmışam min dağı bir dırnaq ilə. Beytinin ikinci misrasında hansı bədii ifadə vasitəsi işlənilib? Vaxt yetdi. Vaxtı saxlayaq. Vaxtı saxlayaq. Bəli. Bu, poeziyada buna şişirtmə, mübaliğə deyilir. Mübaliğə. Bəli, mübaliğə. Tamamilə doğrudur. Növbəti üçüncü sualımız. Natəvan obrazı ilə qadın surətini ilk dəfə tarixi dramın qəhrəmanı seçmiş sənətkar. Yəni, başqa mənada qadın obrazını ilk dəfə qəhrəman kimi, siyasi qəhrəman kimi səhniyə gətirmiş yazıcımız kimdir? Vaxt getdi. Tarixi dramda. Yəni, biz bilirik ki, tarixi dramın bir növrəsi Nəriman Nərimanovun Nadir Şah əsərindən sayılır. Amma qadın obrazını tarixi sima kimi, qəhrəman kimi... Bəli, bu sualın cavabı Xurşud Bağın Natəvan əsəridir ki, bunun da müəllifi İlyas Əfəndiyevdir. İlyas Əfəndiyev, alqışlar! Beləliklə, Ozal, növbəti. Biz... Dil və ədəbiyyat mövzusunu yekunlaşdırdıq, mövzunu dəyişməliyik. Ümumi mövzu götürək. Ümumi mövzu ilə biz Ozalla oyunumuzu davam etdiririk. 2010-2011-ci il voleybol üzrə Challenge Kubokunun qalibi hansı klubumuz olub? Voleybol üzrə. Vaxt getdi. Təbii, bu yığma Azərbaycandan getmir, klub komandasından söhbət gedir. Söz söhbətidir, komandaların adlarını saya bilirsinizsə? Komandalar Azərreildir, Rabitədir, Lokomotivdir. Azərreil, Lokomotiv, Rabitə, belə komandalarımız var. Amma voleybolda isə... Challenge klubunun qalibi... Azərreil. Azərreil, alqışlar, bəli. Alqışlar həm Azərreilə, həm də Ozala. Belə, ümumi mövzuda növbəti sualımız. Abşeronun cənub şərqində dəniz səviyyəsindən 105-135 metr yüksəklikdə yerləşən və sahəsi 45-137 hektar olan bu bağda Respublikanın həmçinin xarici ölkələrin nadir və nəsli kəsilməkdə olan bitkilərinin kolleksiyası toplanmışdır. Söhbət hansı bağdan gedir? Vaxt getdi. Kömək, kim kömək edə bilər? Fatıma xanım bizim oyuncularımıza, daha bir xanım öz köməyini təklif edir. Seçim, buyurun, Fatıma xanım. Əsgərov Fatıma, 48 Ali Məktəbin 8 A sinif şagirdir. Bu, məncə, Mərdəkən dendralisidir. Belə bir variant səsləndirdi. Yox, bir dənə də kömək götürək vardır səhər. Bir kömək, kim kömək edir? Beləliklə, buyurun, gəlin irəli, özünüzü təqdim edin. Toğrul Niyazlı, məncə bu ya Bakı nəbatət bağı və yaxud Abşeron nəbatət bağı ola bilər. Beləlikə, son variant. Bakı nəbatət bağı. Təəssüf. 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 Bu, Bakıda çox məşhur olan, hamının tanıdığı, bütün insanların tanıdığı mərkəzi nəbatət bağı. Bir adı var bunun, yəni başqa variant olur. Eyb yoxdur, o zaman ola bilir, bəzən belə mexaniki, yanından keçmirsən, çox görmürsən, ola bilər. Bakıda belə bir bağ var, məşhur bağ, nəbatət bağı, mərkəzi nəbatət bağı. Eyb yoxdur.
Gələcək oyunlarda inşallah uğurlu, daha uğurlu oyun nümayiş etdirərsən. Uğurlar arzulayırıq hər birinizə. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Nüşabə qalası hansı rayonun ərazisindədir? Vaxt getdi. Ah, Çinarə İskəndərova. Bərdə. Bərdə. Nüşabə qalası Bərdə rayonunun ərazisindədir və Çinarə xanımı alqışlarla dəvət edirik. Bərdə nə gözəldir, necə göydür. Yazı da, qışı da, güldür, çiçəkdir. Dahi Nizami demişkən. Yolumuz Bərdədəndir. Baxaq Bərdəyə. Belə, Çinarə xanım. İndi tamaşaçılarımız sizi yaxından tanısınlar. Buyurun. İskəndərova Çinarə, Ucar rayonundan donanmışam. Hal-hazırda Azərbaycan Dövlət Pedagoji Universitetində oxuyub təhsil alıram 1-ci kursda. Çox gözəl. Hansı fakültədə oxuyursunuz? Tarix. Tarix fakültəsində. Aha, aydındır. Uğurlar. Şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verəcəksiniz. 3 sualdan bir mövzunu dəyişəcəyik və 2 köməyiniz var. Beləliklə, Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Çinarə xanımla oyunumuzu başlayırıq. Eyni leksik məna ilə bağlı bir neçə yaxın mənada işlənən sözlər necə adlanır? Vaxt getdi. Bir neçə yaxın mənada işlənən. Eyni leksik məna ilə bağlı. İki köməyim var. Götürəm. Götürək kömək. Kim köməkdir? Bax, seç. Oyuncuları artıq tanıyırsan. Bilən gəlsin. Bir Əli. Əhmədli Əli Azərbaycan Dövlət İqtisad Universitetinin 1-ci kurs tələbəsi. Mənim fikrimcə bu çox mənalı sözlərdir. Əli belə bir variant səsləndirdi. Çox mənalı sözlər. Bəli, razıyam. Alqışlar Əliyə də, sizə də. Bəli, çox mənalı sözlər. Yaxşı olacaq. Darıxmayın. Diqqət. O, ədəbiyyata şeirlə gəlmiş. 30-cu illərdən başlayaraq piyes, hekayə, oçerk və ədəbi tənqidi məqalələr yazmışdır. Gələcək gün, Böyük dayaq, Pərvanə kimi romanların müəllifidir. Uzun illər yazıçılar ittifaqına rəhbərlik etmiş bu yazıçı kimdir? Mirzə İbrahim. Vaxt getməsin. Getməsin. Mirzə İbrahimov deyirsiniz və alqışlar bəli. Mirzə İbrahimov. Doğrudan da çox gözəl insan idi. Yəni, mən sevinirəm ki, mənim onunla görüşüm olub. Onun Közərən Ocaqlar əsəri bizdə tamaşaya qoyulmuşdur. Yəni, mən balaca uşaq olanda gələcək günü oxumuşdum. Ağlıma da gəlməz ki, mən nə vaxtsa o boyda insanı canlı olaraq belə gələcəm, görüşəcəm. Ona görə hala indi sağ olan tarixi şəxsiyyətlərimizin qədrini bilin. Diqqət, İlçin Əfəndiyev hansı məhəbbət dastanı əsasında Mahmud və Məryəm romanını yazmışdı? Vaxt getdi. Mahmud və Məryəm romanını yazmışdır. Mənim fikrimcə cavab Əsli və Kərəm. Tamamilə doğrudur. Yeri gəlmişkən çox gözəl romandı. Çox oxuduqca doyulmayan romandı. Bunu mən bilmirəm. Mən ikinci, üçüncü kursu oxuyanda oxumuşdum və çox böyük təsirat bağışlamışdı. Gözəl bir romandı bu. Belə. Sinarə xanım, mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Çinarə xanımla oyunumuzu davam etdiririk.
1784-cü ilin mayında Ərdəbil və Meşkini, Meşkin, bilirsiniz de Cənubi Azərbaycanda böyle bir şehir var. Ərdəbil və Meşkini hansı xan tutdu? Qubalı Fətəli xan. Vaxt getməsin deyirsiniz. Fətəli xan, alqışlar. Diqqət. 1663-cü ildə Sərkər Əbdüləzimin rəhbərliyi altında inşa edilən bu məqbərə üçün 8 guşəli və gözəl yolunmuş yerli daşlardan tikilmə xarakterikdir. Bu məqbərə necə adlanır? Vaxt getdi. Kömək götürürük. Kömək götürürük. Bax, seçin. Bu cavan oğlan da kömək eləmək istəyir. Kim kömək eləyə bilər, gəlsin. Buyur. 85 nömrəli məktəbində 11-ci sinif şagirdi Məmmədli Əli. Mənim fikrim də bu, Kəlaxana məqbərəsidir. Neçənci sinifin, hansı məktəbin? 85 nömrəli məktəbində. Məktəb harada yerləşir? Suraxana rayonunda. Beləliklə, bax, belə bir variant səsləndirdi. Kəlaxana məqbərəsi. Bunu qəbul etmək, etməmək sizin ixtiyarınızdadır. Edirəm. Qəbul edirik. Edirəm. Və alqışlarla yola salırıq. Aferin, aferin. Çox gözəl. Yəni, bu biraz ola bilər belə unudulsun, yaddan çıxsın adı belə bir sualdır, amma tarix dərsliklərində var və mən sevinirəm ki, bizim məktəbli uşaqlarımızda hətta belə gözəl öyrənirlər bizim tarixi. Gözəl. Beləliklə, Cinarə xanım, 1920-ci ilin əvvəllərində Azərbaycana iki dəfə nota göndərən dövlət hansıdır? 1920-ci ilin əvvəllərində vaxt getdi. Hansı dövlət Azərbaycana nota göndərib nə tələb eləyə bilərdi? Rusiya. Rusiya deyirsiniz. Sovet Rusiyası. Bəli, tamamilə doğrudur. Sovet Rusiyası. Yəni 20-ci ilin əvvəlləri yanvar, fevral, mart, artıq apreldə buradaydılar. Təəssüf. Belə, biz mövzunu dəyişməliyik, Sinara xanım. Ümumi. Ümumi mövzu ilə biz Sinara xanımla oyunumuzu davam etdiririk. Azərbaycan Dövlət İncəsənət Muzeyi kimin adını daşıyır? Vaxt getdi. Çox məşhur bir insandır, bəli. Demək olar ki, biz hər gün, yəni hər gündə olmasa, tez-tez onun qarşısına keçirik. Azərbaycan Dövlət Filarmoniyası ilə üzbəüzdür. Yoxdur. Yoxdur variantımız. Cinarə xanım, çox təəssüflənməyin. Eyib yoxdur, bu hələ dünyanın axırı deyil. Maraqlı oyunçusunuz, yaxşı oynayırsınız. Yəni seçim turlarında gözəl oynamışdınız. Düzgün cavab isə Rüstəm Mustafayev. Yadda saxlayın. Azərbaycan Dövlət İncəsənət Muzeyi Rüstəm Mustafayev adınadır. Yadda saxlayın. Eyib yoxdur, Cinarə xanım. Olur, olur, bəzən alınmır. Uğurlar inşallah gələcək işlərində, təhsilində. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Respublikamızın əsas dağ mədən sənayesi müəssisələri harada yerləşir? Vaxt getdi. Fuad Mayılov. Mənim fikrimcə bu Daşkəsən rayonudur. Daşkəsən rayonu. Alqışlarla qarşılayırıq. Fuad Mayılov. İntellekt savaşında, bilik yarışında. Yolumuz Daşkəsənləndir. Baxaq. Bax belə, buyur, tamaşaçılarımız sənin haqqında biraz məlumat alsın, buyur. Mayılov Fuad, Bakı Dövlət Universiteti Şərqşünaslıq Fakültəsi kariyerli üzrə ixtisaslaşıram hal-hazırda. Ne üzrə?
Koreya dili üzrə. Koreya dilində mən fəxr edirəm ki, Azərbaycanlıyam. Necə olar? Son Azərbaycan Azeri Saramim Nikka. Yes, kanita-san. Oldu. Çox güzel. Özüm yəni universitetdən kənarda kompüter mühəndisiyəm. Yəni bir sıra şirkətlərdə işləyirəm. Belə hobbimdə boş vaxtı olmur olanda da iqro oynayıram kompüterdə. İndi bütün bunları başdan Koreya dilində yavaş-yavaş deyirsiniz. Cəyirimin padraqa hamnidə, Bakı günlük deyək ki, ösə hangoyl qombu hamnidə, Cəy Çüminin kompüter geymriliyimdə. Alqışlar Fuad'a, Fuad Mayılova. Belə, Fuad, şərtlərimiz aydındır sənə. 9 suala cavab verməlisən, 5 mövzuda. 3 sualdan bir mövzunu dəyişəcəyik və 2 köməyin olacaq. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Fuadla oyunumuzu başlayırıq. Qaraqoyunlu Cahanşahın əmri ilə 1465-ci ildə Təbrizdə inşa edilmiş memarlıq nümunəsi hansıydı? Vaxt getdi. Qaraqoyunlu Cahanşah. Mənim fikrimcə bu Göy məscidi idi. Alqışlar Göy məscidi, bəli. Cəmaləddin Mirzə tərəfindən əsası qoyulmuş bu xanlıq 1785-ci ilin yayında Qubalı Fətəli xandan asılı vəziyyətə düşdü. Bu hansı xanlıq idi? Vaxt getdi. Vaxt saxlayaq. Vaxt saxlayaq. Bu xanlıq? Lənkəran xanlığı. Deyil. Lənkəran xanlığı, bəli. Belə, hərbi əməliyyatlarda qəhrəmanlığına görə 271-ci diviziya necə adlanırdı? Vaxt getdi. Yəni, məhz orada böyük qəhrəmanlıq göstərdiklərinə görə şimdi bu Karlovka diviziyasıydı. Karlovka, Karlovka, Karlovka. Karlovka, Karlovka daha düzgündür, belli Karlovka. Tarix və etnografiya mövzusunu yekunlaşdırdıq. Mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Fuadla oyunumuzu davam etdiririk. Həm cins üzvlər arasında bağlayıcının hansı növü iştirak edir? Vaxt getdi. Həm cins üzvlər arasında. Həm cins üzvlər haqqında məlumatın var, deyil mi? Hansı bağlayıcılar var? Mənim fikrimcə bu tabiəsizlik bağlayıcısı. Tabiəsizlik bağlayıcısı. Alqışlar. Bəli, gözəl, Fuad çox gözəl dər şey. Diqqət, döyüşə ən sonda qocalar gedir cümləsində. Qocalar hansı nitq hissəsidir? Vaxt getdi. Saxlayaq. Saxlayaq. Bu, substantivləşmiş sifətdir, isimləşmiş sifət. Ümumiyyətlə, mənim əlimdə olsaydı, bu cavabdan sonra Fuadı birbaşa finala çıxardardım. Alqışlar! Gözəl, çox gözəl. Diqqət. 17-ci əsrin məşhur xəttatlarından olmuş bu şəxs, həmsinin bagi təxəllüsü ilə şeirlər yazmışdır. Vaxt getdi. Şimdi bu Mirza Abdülbaqi Təbrizi.
Alqışlar Mirzə Əbdülbaqi Təbrizi. Belə. Biz mövzunu dəyişməliyik. Ümumi. Ümumi mövzu ilə biz Fuadla oyunumuzu davam etdiririk. Keçmişdə hökmdarın fərmanını uca səslə cəmaata çatdıran adama nə deyirdilər? Vaxt getdi. Carçı. Mənim fikrimcə bu carçıdır. Carçı? Bəli. Alqışlar. Nedirdi? Duyduq, duymadıq demeyin. Diqqət. 2003-cü ildə yaradılmış Ordubad Milli Parkı kimin adını daşıyır? Vaxt getdi. Bu Həsən Əliyev. Həsən Əliyev deyirsiniz və akademik Həsən Əliyev. Alqışlarınızla düzdür. Diqqət, 1980-ci ildə Moskvada keçirilmiş 22-ci yay olimpiya oyunlarında Almanya Demokratik Respublikası və Çexoslovakiya finalının baş hakimi məhz bu Azərbaycanlı futbol hakimi olub. Vaxt getdi. Yəni Azərbaycanda futbol hakimi ənənəsi çox güclüdür. Zaldan kömək istəyirəm. Zaldan kömək istəyirəm. Beləliklə, kim kömək edir? 85 nömrəli məktəbin 11-ci sinif şagirdi Məmmədli Əli. Məncə bu Eldar Əzimzadədir. Məmmədli Əli. Bəli, Eldar Əzimzadə. Eldar Əzimzadə. Qəbul edirəm, başqa variantım yoxdur. Başqa variantım yoxdur. Və Almaniya Demokratik Respublikası ilə Çexoslovakiya oyununu da Eldar Əzimzadədən başqa heç kim idarə edə bilməyib. Eldar Əzimzadə, alqışlar Əliyə! Mən əlini dəvət edirəm bura. Əli, bura gəl zəhmət olmasa. Gəl, gəl, sən də gəl, mən də ikimiz də gəlir. Əli, biz ikimiz Fuadı təbrik edirik finala çıxması münasibəti ilə və uğurlar arzulayır. Mən fəxr edirəm ki, belə uğurlarımız var, belə övladlarımız var. Afərin məktəbə müəllimlərə salam. Çox gözəl. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Bu inzibati rayon 1930-cu ildə təşkil olunmuşdur. 1963-cü ildə Ağdam rayonuna verilmiş, 1965-ci ildə yenidən müstəqil rayon olmuşdur. Bu hansı rayondur? Vaxt getdi. Bəhlul Ağaverdiyevin cəhdi baş tutdu. Məncə bu Ağzabədi rayonudur. Ağzabədi, bəli! Biz Bəhlulu dəvət edirik ilk yarışına. Bəhlul, təbrik edirəm. Yolumuz Ağzəbədidəndir, gözəl rayonlarımızdan biridir. Baxaq. Belə, Bəhlul, buyur, tamaşaçılarımız səni yaxından tanısınlar bir az. Mən Bəhlul Ağaverdiyev, 93-cü ildə Qusar rayonunda anadan olmuşam. Qusar? Bəli. Aha, gözəl. Hazırda Sumqayıt şəhərində yaşayıram. Sumqayıt şəhərinin Təfəkkür Liseyində 2011-ci il məzunuyam.
uğurlar arzuluyoruz. Sağ olun. Yani Qusarın özünde de son vaxtlar olmuşsan da necə böyük möhtəşəm yeniliklər olur. Hətta artıq biz artıq biz qış vaxtı, yay vaxtı qar yağdıra bilərik Qusarda və qış oyunları üçün böyük meydança möhtəşəm işlər görülür. Belə və bu möhtəşəm işlərin qarşısında təbii Azərbaycan gəncliyi də möhtəşəm möhtəşəm vətəndaş olmalıdır, hər tərəfli hazırlaşmalıdır. Belə. Şərtlərimiz aydındır, 5 mövzumuz var. 9 suala cavab verəcəksən, 3 sualdan bir mövzunu dəyişəcəyik və təbii sonda da final. Buyur. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Bəhlulla oyunumuzu başlayırıq. Araz çayı ən yüksək səviyyəyə hansı ayda çatır? Vaxt getdi. Vaxt saxlayaq. Vaxt saxlayaq? Bəli. Məncə bu may ayıdır. Təbii bu düzgün cavabdır, düzgün cavabdır. Belə, Tuqay meşələri yarım səhra iqlimində necə yaranır? Vaxt getdi. Saxlayaq. Qurun sularının sətəyə yaxın yerləşməsi nəticəsində. Nəticəsində, yaxın yerləşməsi nəticəsində, doğrudur. Qurun sularının sətə yaxın yerləşməsi ilə. Səməd Vurğunun yay kimi dartınıb, ox kimi süzüb, misrasının aid olduğu heyvan hansı qoruqda qorunur? Vaxt getməsin. Getməsin. Ceyrandır bu, Şirvan qoruğunda. Şirvan qoruğunda, yerdən ayağını... Şirvan qoruğunda. Yerdən ayağını quş kimi üzüb, yay kimi dartınıb, ox kimi süzüb. Çox gözəl şehirdir, təbii. Diqqət, biz mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Bəhlulla oyunumuzu davam etdiririk. ...1812 il, oktyabrın 10-da İranla Rusiya arasında baş vermiş bu döyüşdə Ruslar əhəmiyyətli qələbə qazandılar. Bu hansı döyüş idi? Vaxt getdi. Aslan düz döyüşü. Aslan düz döyüşü, bəli, tamamilə doğrudur. Aslan düz. Diqqət, 1759-cu ildə Dərbəndi tutan Fətəli xan buranın idarəsini kimə tapşırdı? Vaxt getdi. Fətəli xan filminə baxmısan yəqin? Baxmısan Fətəli xan filminə? Ələsgər Ələkbərov oynayır orada. Bəli. Leyla Bədirbəyli oynayır. Tuti Bikə. Tuti Bikə. Tuti Bikəyə tapşırılmışdı, bəli. Xanımı Tuti Bikəyə. Tarix və etnografiya mövzusunda sonuncu, üçüncü sualımız. Türk soylu olan bu tayfa 5-ci əsrdə Naxçıvan ərazisində məskunlaşmışdır. Səfəvilər dövründə Ustaclı tayfasının tərkibində ölkənin sosial-siyasi həyatında fəal iştirak etmişlər. Söhbət hansı tayfadan gedir? Vaxt getməsin. Getməsin. Kəngərli tayfası. Alqışlar, Kəngərli tayfası, bəli. Çox gözəl və beləliklə biz mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Bəhlulla oyunumuzu davam etdiririk. İsmin hansı halında olan söz şəxs şəkilçisi qəbul etmir? Getməsin. Vaxt getməsin. Təsirli hal. Təsirlik. Tamamilə doğrudur. Növbəti sualımız. Yox mudur səndə gülüm heç insaf? Misrasında hansı bədii təsvir vasitəsi işlənilib?
Vaxt getdi. Yox mudur səndə gülüm, heç insaf? Köçürmə metafora. Ha, metafora. Bəli, metafora bəli. Deyirsən, yəni bəli. Doğrudur. Xanımı gülə oxşadır. Bəli. Yox mudur səndə gülüm, heç insaf? Belə. Diqqət, 1933-cü ildə Hüseyin Cavid Əbülqasim Firdovsinin 1000 illik yubileyi münasibəti ilə keçirilən müsabiqə üçün şahnamənin motivləri əsasında məhz bu faciəni qələmə alır. Bu hansı faciə idi? Vaxt getdi. Tələsmə, iki köməyin var ehtiyatda. Çox gözəl gəlmişsən. Kömək götürmək istəyirəm. Kömək götürək. Onsuz da bu. Oho, görürsən, intellektuallarımız bilirlər. Hətta Əli bizim... Ay, fəxr eləyirəm, hər birinizlə fəxr eləyirəm, oğul. Buyur, kim kömək eləsin? Kim bilir gəlsin? Amma Əli həmişə düzgün variantlar verir. Mənim üçün də bu Səyavuş. Bunu qəbul edək, yoxsa? Qəbul edək. Qəbul edək. Bəli. Və alqışlar! Alqışlar! Alqışlarla biz ikinci finalçımızı salamlayırıq. Bəhlul artıq finalçıdır. Bəhlul Ağaverdiyev finaldasan. Finalda hər ikinizə cəsarətli və daha əmin və arxain oyun arzulayırıq. Sizlərin gəlib oyunun bu mərhələsinə çatdıq və sizləri dəstəkləmək üçün siz artıq onları tanıyırsınız. Bizim verilişin qonaqları olublar və onları bir də görmək xoşdur. Qarşılayın Qala qrupu!
canım gözler bir baktı canım naz eleyir naz eleyir gözleyin yüreğim sevgisiz dayanır nefesim aktarı gözleyen gözleri gözlerim ay Allah neyledim bilmedim ay Allah neyledim bilmedim ay Allah. Beləliklə, biz finaldayıq. Finalda isə iki nəfər oyuncumuz var. Hər ikisinə uğurlar arzulayırıq. Final! Beləliklə, biz artıq növbəti Mən Azərbaycanlıyam intellektual oyununun finalındayıq. Finalda iki nəfər oyuncumuz var. İki nəfər finalçımız var. Bəhlul Ağaverdiyev və Fuad Mayılov. Hər ikisinə uğur arzulayırıq. Diqqət! Azərbaycanın ilk ədəbiyyat tarixçisi olmuş bu ədibimiz Azərbaycan Tatarlarının ədəbiyyatı əsərində Molla Pənah Vaqifdən başlayaraq Azərbaycan ədəbiyyatının qısa icmalını vermiş, Azərbaycan ədəbiyyatı tarixi materialları isə özündən sonra bütöv bir nəsil ədəbiyyat tarixçilərinin yetişməsinə imkan vermişdir. Özündən sonra çox nəsillər bu kitabdan bəhrələnmişdir. Söhbət hansı böyük ədibimizdən gedir? Mütəfəkkir, ədib, marifpərvər, müəllim. Vaxt getdi. Bəhlul Ağaverdiyev. Buyur. Mirzə Kazım bəy. Mirzə Kazım bəy. Bəli. Deyirsən və bu bir variantdır. İndi Fuad, əgər variantın varsa? Mənim fikrimcə bu Firdun bəy Köçərlidir. Firdun bəy Köçərli deyirsiniz. Bəli. Mirzə Kazım bəy. Bəhlul dedi, Firdun bəy Köçərli, Fuad dedi. Mən bir də sizin hər ikinizi finala çıxmanız münasibətilə təbrik edirəm və istəyirəm qalibin kim olmasından asılı olmayaraq bir də bir-birinizin əlini sıxın, təbrik edin. Hər ikiniz doğrudan da ləyaqətli, layiqli oyuncularsınız. Hər onunuz əslində, sadəcə mən indi finala çıxanlardan danışıram və bura zəfər meydanına dəvət olunur. Firudun bəy Köçərli cavabını verən oyuncumuz Fuad Mayılov. Firudun bəy Köçərli, bəli. Və Fuad təbrik edirəm. Mən eyni zamanda Bəhlulu da təbrik edirəm. Oyuncularımızın hər birini, iştirak edənlərin hər birini təbrik edirəm. Gözəl oynadınız. Doğrudan çox fəxr, qürur verici oyunu nümayiş etdirdiniz. Mən xüsusilə bir də əlini bir də istəyirəm. Həmin o kiçik balamızı bir də alqışlayaq, təbrik eləyək buradan. Gəl, gəl. Və arzu edirik ki, əlini burada oyunda görək və qalib kimi görək. Bəli, bugün əli o İngiltərəyə qələbə bəxş edən Tofiq Bəhramov kimi Eldar Əzmizadəni də tapdı. Fəxr edirik belə övladlarımıza. Yəni, Azərbaycan haqqında hər şeyi bilin, hər şeyi bilmək lazımdır. Təbrik edirik və simvolik olaraq mən istəyirəm, bax, mən azərbaycanlıyam, intellektual oyununun qalibi. Fəxri fərmanı əli təqdim eləsin sənə. Buyur. Təbrik edirik və sən də əli inşallah böyük uğurlarla təbrik edəcəyik. Ünusta daxil olmağın alqışlarla yola salırıq. Və Fuad, ürəkdən təbrik edirik. Çox, yəni bu günləri biz bütün salona, bütün zala siz bu gözəl oyununuzla həm sən, həm Bəhlul, həm oyunda iştirak edən digər oyuncularımız gözəl bir bayram əhvalı gətirdilər. Bu gözəl kompüterdə artıq sənindir. Ürək sözün varsa buyur deyə. Mən Azərbaycanlıyam oyununun təşkilatçısı İdman və Gənclər Nazirliyinə dərindən təşəkkürlərimi bildirirəm və burada mənə tək qoymayan dostlarıma da minnətdarlığımı bildirirəm. Çox sağ olun. Bəhlul, sən də yaxşı oynadın. Çox sağ olun. Və arzu edirik bizim gəncliyimiz dünyanın hər yerində, konkret olaraq indi Koreyadan danışırıq, dünyanın hər yerində Azərbaycanı ləyaqətlə təmsil eləsinlər və Azərbaycan bayrağını, Azərbaycan mənəviyyətini, Azərbaycan ruhunu həmişə özlərində qorusunlar. Uğurlar!
Təbrik edirik və alqışlarla yola salırıq. Fuadı təbrik edirik və bütün bugünkü iştirakçıların hamısını təbrik edirik. Və bəli, qələbə məhz sizə yaraşır. Sizin kimi övladlarımıza, sizin kimi oğullarımıza, bağlarımıza yaraşır. Doğrudan qürur gətirici, fəxr verici övladlarsınız. Hər yerdə sizlə doğrudan fəxr edirlər ki, nə gözəl övladlarımız var ki, belə intellektual oyunlarda öz səviyyələrini göstərə bilirlər. Yaşasın Azərbaycan gəncliyi, yaşasın əbədi qalib olmalı Azərbaycan gəncliyi və Azərbaycan torpağı. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram, gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində vəli qanlıyam Qəlbimdə əbədi Azərbaycanımızı tanıyaq və tanıdaq. Odlar yurdunun azad gənclərin